Ben geldim Berlin'den İstanbul'a, İstanbul'dan Tbilisi'ye. Pasaport kontrol geçende dediler ki gözde biz burada zen geliydi. Nasıl cevap gelmedi. Ham keçtim ben bir yarım saate yakın gözlerim. Sonra dediler ki siz keçin bu bir tarafa, keçtim o bir tarafa. Dediler ki sizi bırakabilmeli. Bizde səbəb göstərilmir, ancaq göstərilir ki olmaz. Ona görə də siz gəldiyiniz reisdən dala qayıtmalısınız. Yani. Səhər saat 6-da mənim həmin təyyarə hansı ki gətirmişdi. Apardı məni İstanbul'a. Bir dənə mənə kağız veriblər. Orada 15 tane səbəb var ki nə ola bilər. Bir tanesi var other. Onu yazıblar. O başqa da deməkdir ki, mənim vəkillər deyir ki, ola bilər ki, sənin niyə buraxılmadığını heç vaxt deməsinlər. Desinlər ki, bu top secretdir. Və onda hətta məhkəmədə çətinliyi çəkəcək qərar verməyə. Amma hamıya yəqin ki, artıq aydındır nəyə görə. Azərbaycanla Gürcüstanın yaxşı iqtisadi, energetik məsələlər üzrə əməkdaşlıqları var və mən olaraq bir-biri ilə düşmən olduğum üçün öbürsünün də avtomatik düşmən olmuşam. Bundan əvvəl Tiflisdə olmuşam 3-4 dəfə və heç vaxt problem gəlməyib başına, heç bir problem olmayıb. Özümü Tiflisdə həmişə azad hiss edirdim. İndi bizim öbürsə əməkdaşlar Meydan TV-dən, Berlin'dən durdular, getdilər Tiflisə və mən çox narahat edim ki, onlar da buraxmayacaqlar içəri. Ama onları bıraktılar.